Deməli, oxşarlıq əmsalı K bərabərdir, K-nın işarə olunur, 1,5 və perimetrlərin fərqi P1 minus P2 bərabərdir 10 cm. İndi biz bilirik ki, oxşar fiqurlarda, tək üçbucaq deyil də, bütün oxşar fiqurlarda bütün ölçülərin nisbəti K-ya bərabərdir, sahə və həcmdən başqa. Bunu əsasən yaza bilərik. P1-in P2-yə nisbəti bərabərdir K-ya. K da 1,5, yəni 10-da 15 yazsaq, 2-də 3 deməkdir. 2-də 3. Yəni P1-imiz birinci üçbucağın perimetri 3x-dir. İkinci üçbucağın perimetri 2x qəbul edək. İndi burada deyir fərqi 10-dur. Deməli 3x minus 2x bərabərdir 10 cm, x də bərabərdir 10-a. İndi bizə deyir ki, bu perimetrlərin cəmini tap. Deməli P1 bərabərdir 3x idi axı. 3 vurulsun x-in qiymətini qoyuruq. 10 bərabərdir 30-a. P2 bərabərdir 2 vurulsun 10 bərabərdir 20-yə. Və bunların cəmini istəyir. P1 üstə gəl P2 bərabərdir 30 plus 20 bərabərdir 50. Ya da belə yaza bilərik. P1 plus P2 bərabərdir 3x üstə gəl 2x eləyir 5x. X-imizin də qiyməti 10-dur da. 5-i də 10-a vururuq bərabərdir 50. Yəni cavab 50 olacaq.